5 yaşım ben atasız kalmışam. Atamın yüzünden həsrətdən bugünkü gündə. Mən istəyərdim atam olsun, atamı görüm. Amma olmadı. İndi mənim uşaqlarım atasız qalıb, anasız qalıb. Mən uşaqlarıma sahib çıxmaq istəyirəm. Uşaqlarımı bacardığım qədər alacağım. Mən 16 yaşımda ana olmuşam. Yəni, mənim üçün çox çətin bir dönəmlər idi ana olmaq. Yəni, analıq hissini mən doyunca yaşamadım. Bilirsiniz necə? Qaynanam gedirdi, gəlirdi. O travma verirdi mənə. Deyirdi ki, sən bu uşağı sənə verməyəcəyin, alacağın əlindən. Ücək uşağa mən başlayırdım soyuq yanaşmağa. Həqiqətən elə olmuşdu. Deyirdi, bələyədə əlimdən qucağımdan alırdı, bunu sən eləmə. Mən istəyirdim ki, onu, necə deyim, əynini dəyişdirəm. Çox sevinirdim də ki, mən uşağımın əynini dəyişdirəm. Çikləndirirdim ki, baxsın, özüm dəyişdirim. Amma qaynanam ona imkan vermirdi. Qoymurdu nə yedizdirməyə, nə əynini dəyişdirməyə, öz eləyirdi. Ücək mən də başlayırdım uşaqdan soğumağa həqiqədən. Qaynatam qaynanam bastı maşını apardı. Hani pişik yerə caynağın keçirdib qop bura. Bax, uşaq mənə o dərəcədə qop burdu. Dünyaya gələndə yoldaşım yenə mənə dedi ki, səndən ayrılacam, boşanacam, sən nə bunu nə haqq dünyaya gətirdin, bunu istəmirik. Üzəyədən mənə travma yaşatdılar. Bezirdim canımdan, gəlirdim anamın evinə, anam məni geri qaytarırdı. Təzədən bir 2 ay, 3 ay, 4 ay yola verirdim, dözürdüm, otururdum. Təzədən bir də gəlirdim anamın evinə. Gördüm, üzəyə belə alınmır, bezirəm canımdan. Uşaqlarım günlərdən ac qaldı və mən də uşaqları atasına məcbur oldum, verdim. Çox da peşmanam, həddindən artıq çox peşmanam. Məcbur qaldım, gəldim Bakıya. Yəni, indi bugünkü günə şükür edirəm ki, mən uşaqlarımın arxasına gedirəm. Allah yoldaşımın qapısını açsın, inşallah çıxıb birləşərik. Hər şey yaxşı olar. Yəni, əziyyət çəkəcəm, işləyəcəm, balalarımı saxlayacağım. Yəni, qoymaram ki, kiməsə möhtac olsunlar. Özüm kiməsə əlinə baxmışam, kiməsə möhtac olmuşam. Amma balalarımı qoymaram ki, kiməsə möhtac olsunlar. Allah anamın canını sağ eləsin. Anam da mənim arxamdadır. Anam məni atmayıb arxamdadır. Gəlib yanımdadır. O da nəvələrin görmək istəyir. İndi inşallah qaynatam, qaynanam razı olarlar. Uşaqlarımı götürüb gətirərəm Bakıya. Ayırved televiziyasında görüşəndə o uşaq çox baskıya düşdü. Uşaq məndən qaçdı. Amma mənim ürəyim orada gedən ərəvəsində oğlum hiss elədim ki, ana, ana deyir. 3 ay olar, 3 ay müddətdir ki, uşaqlarımı görmürəm və indi gedirəm arxasıca, çox həyəcanlıyam. Yəni, rastlaşmaq mənim üçün inanmıram ki, mən onları görəcəm. Gedirəm, bilmirəm nə ilə qarşılaşacağım. Amma görmək istəyirəm, uşaqlarımı bağırıma basıb gətirmək istəyirəm. Xoşqədəm xanımın yanına gətirmək istəyirəm, yanımda olsunlar. Onlara çox ehtiyacım var. İndi qorxuram birdən məndən qaçarlar.